Elə məclisin bu məqamında sözü Aşıq Dəmir Gədəbəyliyə verirəm. Özünün Dəmir Qaya ansamblından buyursun. Müşayiətçilər Əziz Göyçəli, Ramin Şınıqlı. Hörmətli Aşıq Pəri Məclisi, onun hörmətli üzvlərini, qəşəng-qəşəng üzvlərini təbrik edirəm. Bu nailiyyətləri daha da zirvələrdə olsun, həmişə davamçılar olsun. Bəli, qulluğunuza hardan ərz eləyim? Çeşməli Aşıq Lətifədən. Lətifə xanım deyir ki, noyabrın 4-ü payızın oğlan vaxtıdır. Aşıq Pəri qızlarınla küləf rəngi də alaçıq yunu kimi döşəni fiçilli ərşdəs kəsirik. Onu gördüm, bir nəfər göydərə yaşıqdır. Başında buxara, papaq, gümüş, vəzinə, dəbbə, çıxa, dəvə yundan başlıq, məngülər xalıq. Ara sıra küləf rəngiyə baxıb, qısır inəhtanası kim yalana-yalana gedir. Hey! Bəli xanım, qızlar, görürsünüz onu. Hər aşığın hünəri deyir ki, gələn mənim meydanımda daylaq oynada. O olsa-olsa Gədəbəyli Aşıq Dəmir olacaq. Bu vaxtı prodüsor özünü yetirdi. Ölməmişin də elə yapı yaraşığı yoxdur. Balaca əyəği var. Eyni bir qarıç. Xanım, izin ver, gedim xırxızlayım, gətirim. Ay qız, o sən görən canavarlardan deyil. Xanım, onu da gedək tutaq gətirək. Yox, yox, qızlar. Aşığı ərşidə kəndirlə tutmazlar. Sazı sazla tutarlar, sözü sözlə tutarlar. Bu məqamda Aşıq Lətifə kürəf yəndidən düşür. Gəlsin görək, məni meydana çağırmaqda məqsədi nədir? Lətifə xanım, denə görür. Çox təşəkkür edirəm. Məli çalan əlləriniz var olsun. Allah sizləri var eləsin. Bunun meydana gəlib görürsünüz. Lətifə çeşməlinin meydanında görək, indi nətər çıxacaq. Lətifə xanım, denə görüm. Məni meydana çağırmaqda məqsədin, şərtin nədir? Oğlan, məqsədim odur ki, ya sənə verən Allah yavana, ya sən meydana çıxırıq, deyişirik. Əgər udussan, o sədəfli sazını əlindən alıram. Yaxşı, birdən Allah üzümə baxdı, sənlə ağıracan davam basaraq oxudum. Onda bu işin axırı nə olacaq? Onda mən sazımı verirəm sana. Yox, yox, mən saz istəyəmirəm. Onda buyur, meydana məharətini göstər. Bu bizim gözəl Azərbaycan xalqına eşq olsun. Haydi bay, sana dağlar,
Şakir dursun aman. Çaküftür dağlar haray, çaküftür dağlar haray, balam, balam, balam ayar, balam ayar, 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 söhbət edək mehribanın bir saat, qoy gəlsin öz yerinə dinimanın bir saat, qoy gəlsin öz yerinə dinimanın bir saat. Gələndə sən gələsən ay aziz mehriban, ha görüm sənsiz heç olmasın xanımanın bir saat. Görüm sensiz hiç olmasın hanımanın bir saat, bir saat. Ol Xudadan cəmuzluqlar şad ola, mərifətən qabiliyyət tapan həmişə əldə var ola. Arzum budur ol Xudadan cəmuzluqlar şad ola, mərifətən qabiliyyət tapan həmişə əldə var ola. Mərifətən söhbət açan bir kamil ustad ola. Əyləşib ən qulaq asa xəstə canım bir saat. Əyləşir bən qulaq asa xəstə canım bir saat, bir saat. Dəhliyəm, hər tür dərdi görülmüşəm, hər tür cəbirə qatlanıb, mən bu dərdə dönülmüşəm, hər tür cəbirə qatlanıb, mən bu dərdə dönülmüşəm. İsmim müdür, aşıq əsət və subhalım yazmışam, balam. Can ilə meydana gələn gəlir
Sultan meydana gel. Canına meydana gel. Gelirsen meydana gel. Ay metahını çıkart gel. Merdine meydana gel. Teşekkür ederim. Allah sizleri var eylesin.